Salyanda malqaralara qənim kəsilən şəxs saxlanılıb. Şirvan şəhər sakini Abbasov Nicat Miraslan oğlu işlədiyi Doktor MMC məxsus aptekdən 585 manat məbləğində pul oğurlandığı barədə Salyan rayonunun polis şöbəsinə ərizə ilə müraciət edib. Bununla bağlı polis əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri həyata keçirilib. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən Salyan rayonunun Peykənd sakini 1992-ci il təvəllüdlü Eyvazlı Tahir Valeh oğlu saxlanılıb. İlkin istintaq zamanı törətdiyi cinayəti etiraf edən Tahir Eyvazlının digər oğurluq əmərləri də müəyyən edilib. Belə ki, atasına məxsus iki baş xırda buynuzlu heyvan oğurlayan Tahir Eyvazlı müxtəlif vaxtlarda malqara oğurladığı da aşkarlanıb. Faktla bağlı Salyan rayon polis şöbəsində cinayət işi açılıb. İstintaq davam etdirilir. Bundan başqa, Salyan rayonu 2-ci varlı kənd sakini Nəzərov Əlpənah Balaxan oğlunun yaşadığı evin həyətən sahəsində yerləşən heyvan tövləsindən 16 baş xırda buynuzlu heyvan. Salyan rayonu Peyk kənd sakini Kərimov Razi Məhrəm oğlunun yaşadığı evin həyətən sahəsində yerləşən heyvan tövləsindən 7 baş qoyun oğurluğu. Həmin kənd sakini Heydarova Gülüstan Allah verən qızının evindən pul və 2 ədəd qızıl əşyaları və digər yerlərdən bu kimi oğurluq cinayətləri törətmişdir. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177-ci maddəsi ilə cinayət işi başlanaraq istintaq tədbirləri davam etdirilir.